Gəncə işində həbs olunan şəxslərə işgəncə edənlərin başında dayananlardan biri Respublika Prokurorluğunun yüksək vəzifəli əməkdaşı Orxan Babayev olub. Fikir bilirsiniz, nə deməkdir bu? Deməli, artıq prokurorluq əməkdaşları işgəncəyə cəlb olunub. Orxan Babayev, Baş Prokurorluğun Ağır Cinayətlərə Dair İşlər üzrə İstintaq İdarəsinin müstəntiqi. Ədalət Sadıqov, Gəncə şəhər Nizami rayon polis idarəsinin keçmiş rəisi. Bayramov Samir Dövlətoğlu, Gəncə Baş Polis İdarəsinin Post Patrol Xidməti tabolunun rəis müavini, polis baş leytenantı. Şahin Musayev, Gəncə şəhər Kəpəz rayon polis idarəsinin cinayət axtarış bölməsinin rəisi. Vüqar Qarayev, Gəncə şəhər polis idarəsinin rəis müavini. İsmailov Əfqan Teymuroğlu, Nizami rayon cinayət axtarış şöbəsinin baş əməliyyat müvəkkili. Rüstəmov Şirxan Salmanoğlu, Gəncə şəhər Baş Polis İdarəsinin saxlama yerinin nəzarətçisi. Xağiyev Ələsgər İsrəfiloğlu, Gəncə şəhər Nizami rayon polis idarəsinin İTV-nin rəisi polis mayoru. Abbasov Bəxtiyar Füzuloğlu, Gəncə şəhər Nizami rayonunun təmas hissəsinin əməkdaşı, polis baş serjantı. Mehdiyev Elşən Əvəzoğlu, Gəncə şəhər Kəpəz rayon çevik polis alayının əməliyyat müvəkkili. Əskərov Nizami Kəramoğlu, Gəncə şəhər Kəpəz rayon polis idarəsinin əməkdaşı, polis mayoru. Məhərrəmov Pərviz Rəmiyyəddinoğlu, Gəncə şəhər Nizami rayon polis idarəsinin əməkdaşı, polis leytenantı. Verdiyev Sənay Dunayoğlu, Gəncə şəhər Nizami rayon polis idarəsinin əməkdaşı. Qurbanov Vüsal Rəcəboğlu, Gəncə şəhər Kəpəz rayon polis idarəsinin əməkdaşı, baş əməliyyat müvəkkili. Məmmədov İlqar Ələsgəroğlu, Gəncə şəhər baş polis idarəsinin müvəqqəti saxlama yerinin əməkdaşı. Hüseynzadə Hüseyin Ceyhunoğlu, Gəncə şəhər Kəpəz rayon polis idarəsinin əməkdaşı. Məmmədov Tacəddin Rasimoğlu, Gəncə şəhər baş polis idarəsinin saxlama yerinin əməkdaşı. Eyni zamanda məhbusların ancaq adlarının eşitdikləri, hansı vəzifənin daşıdıqlarına xəbəri olmayan aşağıdakı şəxslər istintaq zamanı saxlanan şəxslərə işgəncə verdilər. Adları Ramin, Sumqayıtdan olan Elman adlı müstəntiq, Rafiq Şabanov, Ceyhun Nuriyev, Rasim Qurbanov, Knyaz, Zöhrab, Yusif, Xanlar, Cavanşir və digərləri. İşgəncələr Gəncə şəhər Nizami rayon polis idarəsində, Kəpəz rayon polis idarəsində, Gəncə İktisadi İstintaq Təşkilatında, Bakıda baş mütəşəkkil cinayətkarlarla qarşı mübarizə idarəsində anlaşdır deyilən yerdə deməli bu işgəncələr verilir. Və digər polis bölmələri